Salam dostlar, gününüz xeyirli olsun. Bugün sizlerle birlikte SASMO 2022-ci il 3-cü sinifin suallarına baxacaq. İlk sualımızdan başlayaq. Deməli, Epic Pen. Sadə bir hesablamadır. 99, 97, 95, 96 və 98 sıralı şəkildə baxdığımız zaman, yəni son rəqəmlərlə əslində tapa bilərik. Deməli, 5 ilə 6-nın cəmi bizə verirsə 11-i, buradakı 9 ilə birləşsə sonu 0 verəcək, 7 ilə də 8 birlikdə 5-i vermiş olacaq və burada 1, 2, 3, 4, 5-dən 9 olduğuna görə 450, üstündə 35 gəldi, 485 B variantı olmuş olacaq bizim düzgün cavabımız. 5 ilə 6, 11, 9, 20 verdi. Bunlar da 15 verdikləri üçün bircə dəqiqə. Çox da tələsməyin, mən şeylərdə bəzən səhvlərə yol verə bilirəm. Deməli 5 ilə 6 ikisi birlikdə elədi 11. Ardından bir dənə də 9 gəldi. Bunu elədi 20. 7 ilə də 8 elədi neçə 15. 20-nin də 15 gəndə bəli. 35 bunlardan aldıq. 5 ilə də 9-un 450 edir ki, 450-nin də 35 gəldiyimizdə 485 eləmiş olur. Keçək bir digər suala. 2-də deyir ki, aşağıda şəklin düzgün kölgəsini tapın. Aha, sadə sualdır. Birinci bu üçlü variantı yoxlayaq görək bunlardan içərisində varmı, yoxsa bunların heç biri deyilmi? Onu dəqiqləşdirək. Deməli, şərfin ucuna diqqətlə baxaq, ayağına baxaq. Aha, burnu burada səhvdir, deməli B variantı deyil. Bunun ayağında bu yoxdur, A variantda deyil. C variantını tutuşturaq, deməli bu qaydasında şərfin çıxdığı yer, şərfin üstündəki 3, 2, 5 dənədir. Əlcək əlində deyəsən düzgün cavab olacaq. Boynundakı şərfi görürəm, buradan gələn. Deyəsən C olacaq, amma bir dənə D ilə yerində görmək istəyirəm. Aha, D-dəki papağındakı düzgün deyil. Y-də də baxın, görürsünüzmü? Şərfin ucunda belə nöqtələr var. Avtomatik olaraq cavabımız olacaq nə? C variantı olmuş olacaq. Keçək digərinə. 2-ci sinifdə olan sualdır bu. Deməli, yenə steplerin biri 1-də başlayıb 15-də bitibdir deyə steplerin biri 14 cm-dir. Burada 1, 2, 3 dənə stepler var deyə bu 42 cm eləmiş olur və 1, 2, 3, 4, 5, 6, 7 dənə pozan varsa 42-ni bölü 7-yə hərəsinə 6 cm düşmüş olur. Hər pozan 6 cm-dir. Bizə ikisi arasındakı fərqi tapın deyir. Stepler 14 idi. Bu 6-dır. Aradakı fərq neçə edir? 8 cm cavabımız olur nə? B variantı. Keçək bir digər suala. Nümunəyə baxın və 10-cu sütundakı ədədlərin cəmini tapın deyir bizə. Deməli, nümunəyə diqqətlə baxdığımız zaman görürük ki, burada sıralı şəkildə 2-dən 3-ə, 3-dən 4-ə, 4-dən 5-ə, 5-dən 6-ya, 6-dan 7-yə, 7-dən 8-ə olacaq bura və 10-cunu istəyir bizdən. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, bu da 10-cumuz olsun. 8 bura düşəcək 9, 10 və 11 deyə bunlar çarpaz şəkildə bir-bir artırlar. Digəri isə 3-3 artırlar. Gördüyünüz kimi baxın. Bunu digərlərinə göstərim. Deməli 6, 9, 12, 15, 18 burada olacaq 21, 24, 27 və 30. İkisinin cəmi 30 ilə 11, 41 verəcək. Cavabımız olacaq nə? A variantı olmuş olacaq. 5-ci sual. Aşağıdakı variantın hansı itin yuvasından çatışmayan hissəsidir? Bir-bir baxaq. Deməli bizə nə lazımdır? Arxaya doğru keçən və önü belə tamamlayan bir şey lazımdır bizə. Tamam. Fırlanmanı da nəzərə almaq lazımdır mütləq şəkildə. A variantına baxaq. Deməli, A variantını bu şəkildə qoysam, bu hissəni qapsayır. Bizə yuxarı hissə lazımdır. Yəni bizə bilsin necə bir şey lazımdır. Bax, aşağısı belə olmalıdır. Bax, aşağısı belə olmalıdır. Burası belə. Sonra içəriyə doğru bir çıxıntı olmalıdır onun üstündə. Yəni bu içəriyə doğru getməlidir. Yəni yuxarısı belə olmalıdır. İçəriyə doğru çıxıntısı olan bir şey olmalıdır belə. Və həmçində digər yuxarı tərəfdə də buradan belə çıxıntı olmalıdır. Bizə belə bir şey lazımdır. Deməli, baxdığımız zaman Y bunun yaxınından belə keçmir. D biraz oxşardır. A da uyğun deyil. B-yə baxaq. B-ni belə fırladıb qoyduğumuzda bu hissəni tamamlayır. Bu ikisi arxıcıl gedir. B-nin digər tərəfini görmürəm, amma burada bunu görürəm. B hələ ki ən yaxın cavab B idi. C-yə baxaq. C-nin burası okey. Bu hissəyə baxaq. Bunu belə tərsə fırladıb qoyduğumuzda. Yox, C-də deyil. Deyəsən B olacaq. D-də bəs. D-ni də fırladıb qoyduğumuzda.
Bu buranı qapsadı. İçəriyə doğru girdi. Aşağısı burada düz qaldı. Burada bitti. Burası da önə doğru getdi. Baxın, bunu tərsə fırlatdığımızı düşünün. Bu gələcək bura. Bax, o buranı tutdu. Bax, bu hissə. Bunun altındakı düz. Bu girdi ora. Bu altdakı iki dənə, bax bunlar. Fırlatdığımız zaman bu gedib o biri tərəfi tutacaq. Bu aşağı hissəni tutacaq. Hətta burada çıxıntısını da qoyublar. Fikir versiniz, bax burada çıxıntını qoyublar. B-də o çıxıntı yox idi. Çünki burada bu taxta bura qədər gəlibdi deyə. Burada belə bir bizim bir çıxıntımız olmalıdır. Burada dayanmalıdır. D ən düzgündür. Çünki D-ni bu şəkildə yox. Bir tutub fırlatdığımız zaman, fırlatma zamanında bu hissə düşür bura. Tamam mı? Bu olur bizim alt hissəmiz. Alt hissəni tamamilə qapsayan odur və görürsünüz qırağında çıxıntı saxlayıblar. O çıxıntının da səbəbi nədir? Tam olaraq buna düşməsi. Buna düşür və o biri hissə isə arxa hissə buranı eləyir, doldurmuş olur. Cavabımız nədir? D variantıdır. B ilə D-nin oxşarlıqları çox idi. Sadəcə B-də həm digər hissəni görmürük, həm də ki burada bu çıxıntı yoxdur B-də. Cavabımız D-dir və irəliləyək. 5 ardıcıl tam ədədin cəmi 110-dur. Mən bildiyim qədər bunu hansısa birində izah eləmişdim. Yəni 5 ardıcıl tam ədədin cəmi 110-dursa, 5 ədəd arasındakı ən böyük tək ədəd hansıdır? Unutmayın. 5 ardıcıl tam ədədin cəmi 110-dursa, dərhal 110-u bölürsüz 5-ə. Bu bizə verir nəyi? 22-ni. 22 sizin ortadakı ədədiniz olur. 2 dənə sola, 2 dənə sağa yazırsınız. 23, 24, 21 və 20. Həqiqətən də bunları toplasınız, görəcəksiniz ki 110 eləyir. Ədədiniz əgər təkdirsə, sayı təkdirsə, 110-u dərhal həmin ədədin sayına bölürsüz. Aldığınız cavab həmişə tən ortadakı olacaq, yaxşımı? Və neçə dənədirsə, məsələn 7 də olsaydı 3 dənə sağa, 3 dənə sola yazacaq idim. 5 dənə deyə tən ortadakı 1 və qalan 4 dənə də ikisi sağda, ikisi də solda olur. Yox, ədəd cütdürsə, məsələn deyərsə ki, məsələn 4 ədədin cəmi, məsələn eləyibdir 96. O zaman 96-yı bölürsüz 20, 96-yı bölək 114, 106, 86. 4 ədədini deyirsə ki, əgər cəmi 86-dır, o zaman 4-ü 86-yı 4-ə böləcəksiniz və siz belə olan halda alacaqsınız, məsələn 21-i 4-ə vuranda eləyir 84, düzdürmü? 22-ni isə 4-ə vuranda eləyir 88. Yəni bu ədəd 21 vur 4 ilə 22 vur 4-ün arasındadır. Doğrudurmu? 88 ilə 84-ün arasındadır. Elə olan halda bu olur sizin ortavız. O 86 olur ortavız. Amma 86-nın özünü götürmürük də. Deməli 21 ilə 22 sizin kənarlarınızdır cüt olanda. 21 ilə 22-nin arasında olduğuna görə deməli 21 və 22 sizin ortanızdır. Bir dənə sola atacaq 20, bir dənə də sağa atacaq 23. Deməli olacaq ədədlər 20, 21, 22 və 23. Bu şəkildə. Dediyim kimi, əgər say təkdirsə, ədədi bölürsüz, ortadakı birbaşa sizin ədədinizdir. Yox, say cütdürsə, bu zaman 2 ədədin ortasında qalır ki, onlar sizin mərkəzlərinizdir. 21 ilə 22 sizin mərkəziniz olmuş olur. Bir dənə sola, bir dənə sağa atırsınız. Bu şəkildə davam edir. Yaxşı, tutaq ki, məsələn, olsaydı 110 yox, olsaydı 135, videonu dayandırıb özünüz də hesablaya bilərsiniz. 115, 135 deyir və artı ardıcıl tam ədəd deyir. Bu zaman nə edəcəksiniz? Videonu dayandırıb hesablaya bilərsiniz. Mən də izahına keçirəm. 135-i baxırıq ki, biz 6-ya böldüyümüzdə hansı ikisinin arasında yerləşir? Mən görürəm ki, 6-nı vursaydım 24-ə eləyir 144. Düzdürmü? 6, 20, 120, bəli 144. 6-nı məsələn vursaydım 21-ə eləyir neçə? 126. 6-nı vursaydım 22 eləyir neçə? 132. Aha, bu daha yaxındır. 132. Bəs 6-nı 23-ə vuranda neçə eləyir? 138 eləyir. Tamam, tapdım. 132 ilə 138-in arasında da 135, düzdürmü? Bax, 132 ilə 138-in arasında da 135. Deməli, 132-ni hansından aldım? 6 vurulsun 22-dən. Deməli, 22 bunun bu qırağıdır. 6 vurulsun 23-də 138 edir. Deməli, 22 ilə 23 oldu qıraqlar. 6 də olduğuna görə 2 dənə sağa, 2 də sola atacağım. Bu olacaq 21 ilə 20. Bu da olacaq nə? 24 ilə 25.
Cütlərdə deməli biz ədədin özünü tapa bilmirik. X-in ortasında hansı yerləşsə onu tapa bilirik. Deməli bu 6 ədədiymiş ki, onların cəmləri nə imiş? 135-ə bərabər imiş. Amma tək ədəd olanda birbaşa ədədin özünü alırıq və onun sağına və soluna yazırıq. 7-də deyir ki, aşağıdakı kvadratda Y və F nöqtələri müvafiq AB və AD-nin orta nöqtələridir. Əgər kvadratın uzunluğu 4 cm isə rənglənmiş hissənin sahəsini tapın. Deməli, bu tipli suallarda ağ hissəni tapmaq daha rahatdır. Bu ağ hissə gördüyünüz kimi kvadratın tam olaraq yarısıdır, düzdürmü? Kvadratın uzunluğu 4-dürsə, deməli burası da 4-dür, burası da 4-dür, düzdürmü? Deməli bunların hərəsinə nə qədər düşür? 2, 2, 2, 2. Bu hissə kvadratın yarısıdır. Kvadratın sahəsi bərabərdir 4 vurulsun 4, yəni 16-dırsa, deməli bu hissə bütöv 8-dir. Bu hissə isə 2-nin 2-yə bir kvadratın yarısıdır. Görürsünüzmü? Bax. Bu hissə də bu kvadratın yarısı. 2 vur 2, 4. 4-ün də yarısı neçə edir? 2. Deməli 2 ilə 8 birlikdə ağ hissələrin cəmi olur 10. Ümumi sahə 16 idisə 16-dan çıxırıq. Ona yerdə qalır 6. Həmin o 6 bax bu rənglənmiş hissənin sahəsi olmuş olur. Cavabımız olur C variantı. Səkkizdə deyir ki, Rosemary bəs bir paket peçeni aldı. O gün orta 3 də peçenləri yeməyə başladı. Hər 35 dəqiqədən bir qalan peçenlərin yarısını yedi. Rosemary'nin 64 də peçeniyesi var. 32'sin 7, 32'si qaldı. 32'nin yarısı 16'sın 7, 16'sı qaldı. 8'in 7, 8'i qaldı. 4'ün 7, 4'ü qaldı. 2'sin 7, 2'si qaldı. 1'in 7, 1'i qaldı və bunun da nədir? 7, 0 qaldı. Düzdürmü? Və bu prosesin hər biri 35 dəqiqə olub. 35 dəqiqə 35 dəqiqədən bir olubsa, hər prosesin altına 35 dəqiqə yazıram. 1, 2, 3, 4, 5, 6 dəfə 35 edirsə, altına vururuq 35 dəqiqəyə. Bu deyir neçə? 210 dəqiqə. 210 dəqiqə nədir? 3 saat 30 dəqiqə deməkdir. Deməli, tam olaraq 3 saat 30 dəqiqə bu proses baş verir və saat 3-də başlamışsa yeməyə, saat 3-ün üstünə gələcəm 3:30-da, bu deyəcək neçə? 6:30-da bitirmiş olacaq ki, cavabımız olacaq nə? B variantı olmuş olacaq. Davam. Deməli, aşağıdakı yanaşmalardan hansı doğrudur deyir. Deməli, diqqətlə baxaq. Beqamot aydan ağırdır. Beqamot aydan ağırdısa, bir də özümüzdən ədəd verə bilərik. Məsələn, beqamota deyək 5, ayıya deyək 4. 2 də ayı 4 ilə 4-dür. Beqamot 5 isə deməli cərgədan neçədir? 3 olmuş olacaq. Deməli, ən yüngül cərgədandır. Ayıdır, sonra nədir? Beqamotdur. Deməli, nə deyir? Beqamot aydan yüngüldür. Səhvdir. Ən ağır olan gərgədandır. Xeyr. Ən ağır gərgədandır. Bəli. Cavabımız olacaq nə? C variantı. Davam. Əgər 4 rəqəmli 1470 B ədədi 3-ə bölünürsə, B-nin ala biləcəyi neçə mümkün qiymət var? Aha, neçə mümkün qiymət deyir. Deməli, bir ədədin 3-ə bölünməsi üçün onun rəqəmlərinin cəmi nə etməlidir? 3-ə bölünməlidir. Burada rəqəmlərin cəminə baxıram, 1 üstə gəl, 4 üstə gəl, 7. Rəqəmlərin cəmi birlikdə edir neçə? 12. Düzdürmü? Deməli, mən 12-nin üzərinə hər hansı bir ədəd gəndə yenə də 3-ə bölünməsi üçün bu 0 ola bilər, 3 ola bilər, 6 ola bilər və 9 ola bilər. Deməli, tam olaraq 4 mümkün qiymət ala bilər. Cavabımız olacaq nə? D variantı. Çox vaxt 0-ı unudurlar uşaqlar, diqqətli olun onda. Bəzən də cavablarda verə bilər ki, 0-dan böyük, 1-dən böyük, elə şərtlər də verə bilər. Ona da diqqət yetirin. Deməli, qısa bir şey bildirmək istəyirəm ki, bundan əvvəlki suallarda yəqin görmüsünüz. Bəzi suallarda səhvliklə eləyə bilirəm. Yəni bunun səbəbi də gecə-gec saatlarda çəkməyimdir videonu və bu səbəbdən də mütləq şəkildə hər hansı bir səhv gördüyünüzdə dərhal rəy bölməsində bildirin. Həm də digər tərəfdən baxıram məsələn videolara, yəni izlənmə sayına və s. bəyənmə sayına, yorum sayına. Nə qədər yəni çox yorum yazsaz, nə qədər çox bəyənmə eləsəz, like eləsəz, bu daha çox insanın qarşısına çıxacaq yəni bu videolar. Yəni biz mən həmişə demişəm ki, yəni mənim motivasiyam nədir? Məsələn, bunu daha çox insanlara çatdırmaqdır da. Yəni mənim burada başqa bir məqsədim yoxdur.
Yəni məni tanıyanlar da tanıyırlar. Yəni bacardığımız qədər çox bunu paylaşaq, bəyənək, yorum yazaq. Yəni daha çox insanın qarşısına çıxsın. Hər kəsin imkanı yoxdur bu videoları, yəni dərslərə qoşulmağa, həmçində ki bu materialları əldə etməyə hər kəsin imkanı yoxdur və mən istəyirəm ki, bölgələrdə və sair yaşayan şagirdlərimiz də bundan yararlansınlar. Hansı ki yeni nəsil suallardır və heç vaxt görmədiyiniz, heç vaxt qarşılaşmadığınız, dərsliklərdə, məktəbdə qarşılaşmadığınız tipdə suallardır. O səbəbdən də hər kəsin, yəni nə qədər çox insanın qarşısına çıxa bilsək, o qədər məncə gözəl olar. Yəni bunu da bir diqqətə alsanız çox sevinərəm. Yəni mütləq şəkildə bəyənməsini, yorum sayını çox tutaq ki, daha çox insanın qarşısına çıxsın. Çünki YouTube-un alqoritmi ilə işləyir və həmçində siz daha çox insanlarla paylaşa bilərsiniz. Gələk 11-ci suala. Bu tipli suallarda, yəni şagirdlər bilirlər ki, kim deyirsə ki, mən eləməmişəm, cavab o çıxır. Amma bəs düzgün hissə necə tapılır? Yəni biz bunu necə eləyə bilərik ki, düzgün formada tapaq? Məsələn, birinci növbədə fikirləşək ki, yeyən Austindir. Austin'in yediyini fikirləşiriksə, yəni Austin yediyini fikirləşiriksə, bu şəkildə saxlamamın da səbəbi ingilis bölmələrdə görə bilsinlər, onlar da faydalansınlar. Əvvəlcə Austin yediyini düşünək. Biz bilirik ki, Austin yeyib tutaq ki. Austin deyir ki, tortu Carlos yeyib, yalan danışır. Benny deyir ki, tortu Austin yeyib, düz deyir. Carlos deyir, yalan danışır, düzdür. Daniel deyir ki, tortu Carlos düzdür. Ella deyir ki, tortu mən yemişəm. Gördüyünüz kimi, bax, 3 dənə düz olmuş oldu. Amma bizə nə deyir? Sadəcə X-i düz danışırsa deyir. Deməli, Austin yeməyibdir. Benny olsaydı, bəs, indi Benny üçün düşünək. Yəni, biz elə bilirik ki, Benny yeyib, məsələn. Austin deyir ki, tortu Carlos yeyib, səhv deyir. Benny yalan danışır. Carlos düz deyir. Daniela düz deyir. Ella düz deyir. Yenə 3 nəfər düz demiş oldu. Deməli, Benny də deyil. Gəldik Carlos'a. Carlos desəydi, bəs Austin deyir, Carlos düz deyir. Benny yalan danışır. Carlos düz deyir. Ella düz deyir. Yenə 3 nəfər doğru danışmış oldu. Daniela yesəydi, Austin yalan danışacaqdı. Benny yalan danışacaqdı. Carlos düz danışacaqdı. Daniela düz danışacaqdı. Ella da düz danışacaqdı. Yəni 3 nəfər doğru demiş olacaqdı. Bəs Ella yesə, Ella yəndə Austin yalan danışır. Benny yalan danışır. Carlos doğru danışır. Daniela doğru danışır. Gördünüz mü? Bax, cəmi 2 də düz danışan olur bu yalan danışdığına görə. Gördünüz mü? Cəmisi 2 nəfər doğru demiş olur ki, Benny yalan danışır deyir Carlos. Daniel deyir ki, tortu yeyən Carlos deyir. 2 nəfər doğru deyir. Avtomatik olaraq cavabımız nə çıxmış olur? Ella çıxmış olur. Keçək bir digər sualımıza. 12-ci sualda ki, 3-cü sinif otağındakı partiyalar düz cərgə şəklində düzülüb. Hər dəqiqə. Bu desin 2-ci sinifdə var deyə hansısa ildə bu sualın eynisi var idi. Grigori öndən və arxadan 4-cü cərgədə oturub. Deməli 1, 2, 3, 4-cü Grigoridir. 4 nömrə və öndən və arxadan olduğuna görə bundan sonra da 3 nəfər var. 5, 6, 7 nəfər. 5, 6, 7. Sondan da 1, 2, 3, 4-cüdür. Öndən də 1, 2, 3, 4-cüdür. Ortada oturub və onun sonunda 5 parta var. Onun sonunda 5 parta o deməkdir ki, sağında da 5 parta deməkdir. Yəni sağ, sol, 5, 5, 10, bir də özünkü 11 dənə sıra var. Hər sırada da 7 dənə nə var? Cərgə var. 11 də 7-yə vurduğumuzda eləyir neçə? 77 parta edir ki, cavabımız olur nə? Y variantı. Keçək digər suala. Aşağıdakı nümunəyə baxın, çatışmayan ədəd hansıdır? Bu da deyəsən hansısa sinifdə var idi. Üstə gəl 1, üstə gəl 1, vur bir-birinə. Üstə gəl 1, üstə gəl 1, vur bir-birinə. Üstə gəl 1, 3, üstə gəl 1, 4, 5, 5 vurulsun 3, 15. Üstə gəl 1, 5, üstə gəl 1, 8. 5-i də 8-ə vuranda deyir neçə? 40 almış olduq. Cavabımız olur nə? C variantı. Bunların oxşarları var deyə birbaşa keçirəm. Bu da deyəsən təkrardır, səhvlənirsə. 2022 ili maraqlı ildir, çünki yalnız 2-0 rəqəmlərindən ibarətdir. Növbəti maraqlı neçə il sonra olacaq? Deməli, biz demişdik 2200-dür burada cavab. 2200-dən 2022-yə çıxdığımızda deməli alırıq nə? 8, 9-dan 2, 7 və burada düşür aşağıya nə? 1, 2000. 178 il sonra yenə burada cavabımız nə olur? Y variantı olmuş olur. Keçək bir digər suala. 4 oğlan hər biri qonaqlığı üçün bir hədiyyə hazırladı. Bu 4 hədiyyəni uşaqlara vermək, paylamaq lazımdır. Bu arada fikir verməmişəm mən kameranın bəzi hissələrdə kameranın desən üstünə düşür. Yəni indidən belə bir şey olubsa əfv ola. Deyəsən 12-ci sualda da eyni problem olub. Mən fikir vermədim. Burada yox, deyəsən burada olmayıb. Amma deyəsən 11-də 100% kamera qapatmışdım. Yox, burada da olmayıb. Tamam.
Düşməyibsə lap gözəl. 15-deydik. Buna gəlin 180 deyək ki, həm kamerada bağlamasın. Aha. Deməli, 4 olan hər biri qonaqlıq üçün bir hədiyyə hazırladı. Bu 4 hədiyyəni 4 uşağa neçə yolla paylamaq olar ki, heç kim öz hədiyyəsini almasın. Əslində bu 3-cü siniflər üçün bunun izahı fərqlidir. Normalda mən sizə deyim necə olur. Əgər ki yarış keçiriləcəksə, məsələn, şahmat turnuvasıdır, insanlar bir-birlərlə oynayacaqlarsa, bu zaman verilən say vurulsun, verilən sayın bir dənə əksiyi bölünsün 2-dir. Futboldur, eynən. Voleyboldur, eynən. Salamlaşmadır, bir-birləri əl-ələ mi görüşəcəklər? Eynən. Qarşılıqlı hər hansı bir proses varsa, n vurulsun, n-1 bölünsün 2 olur. Məktub və hədiyyədə isə bu dəyişir. Məktub və hədiyyə verəndə isə n vurulsun n+1 olur, bölünsün 2. Və ya 2 nəfər bir-birlə WhatsApp-da yazışırsa, bölünsün 2 olmur. n vurulsun n+1 olur, n-1 olur. Səhv dedim. n-1 olur. Yəni bu məktub verəndə, bir-birinə hədiyyə verəndə, çünki bu elə bir şeydir ki, mən sənə verirəm hədiyyəni, sən də mənə verirsənsə, bu ikimiz də fərqli iş görmüş olduq. Düzdür, yenə də əslində baxdığımızda bunlarla bənzər deyəcəksiniz, burada da fərqli iş görürlər. Elə deyil. Biz əl-ələ görüşürsə, ikimiz də eyni vaxtda eyni şey edirik. Şahmat oynayırsa, qarşılıqlı eyni şey edirik. İki futbol komandası bir-birlə futbol oynayırsa, qarşılıqlı eyni şey edirlər. Amma hədiyyə verəndə, mən sənə başqa hədiyyə verirəm, sən mənə başqa hədiyyə verirsənsə, bu n vurulsun n-1 bölünsün 2 olmur. Tamam mı? Elə bu formada da qalır. Amma burada bir əmma var. O əmma da nədir? Hədiyyəni bu 4 hədiyyəni 4 uşağa neçə yolla paylamaq olar ki məsələsidir. Uşaqlar öz-özlərinə vermirlər hədiyyəni. Bir-birinə versiyələr bu idi. Cavab olacaq nə? 4 vurulsun 3. Yəni cavab 12 olacaq idi. D variantı olacaq idi. Amma burada məsələ başqadır, tamamilə başqadır. İndi burada 12 tapsanız başqa bir şeydir. Yaxşı desəz, ay mənim bəs bu birisi olsa o zaman n vurulsun n-1, yəni 4 vurulsun 3 bölünsün 2 olsa 6. Aha, bəli, doğrudur. 6 ilə də baxa bilərsən. Amma inanın ki, cavab nə 6 nə də 12 deyil. Aşağı siniflər üçün bu 12 olaraq qəbul olunur. 6 başqası paylayır deyə götürülə bilər. Amma ən düzgün cavab burada 9-dur. Buna deyirlər deranjman. Deranjman yuxarı sinif materialı, yəni 8-ci, 9-cu siniflərin materialıdır əslində. Yəni bu tipli sualları onunla həll edirlər. Mən sizə qısacası qaydasını deyim. Əgər şərtdən kənara çıxma varsa, məsələn 4 uşaq öz-özünə verməyəcək hədiyyəni, 4 uşağa kimsə paylayacaqsa, deranjmanın qısa qaydası belədir ki, normalda n vurulsun n-1 bölünsün 2 bizə 6-nı verir. N vurulsun n-1 isə bizə nəyi verir? 12-ni verir. Doğrudurmu? 6 ilə 12-nin cəmi verir 18 və 18-in yarısını götürürsünüz. Cavabımız olur nə? 9. Buradakı ən düzgün cavab 9-dur. Amma yenə dediyim kimi, aşağı siniflərə bunu 12 kimi və digər qayda ilə də 6 kimi də götürə bilirlər. Amma ən doğrusu 9-dur. Mən heç kəsə 12 götürdü deyə də səhv deyə bilmərəm. 6 götürdü deyə səhv deyə bilmərəm. Çünki paylayan başqasıdır. 12 amma daha düzgün olar aşağı siniflərdən gedirsə söhbət. Çünki burada cümlədə də biraz səhvlik ola bilər. Amma yenə deyirəm, ən düzgün cavab nədir? 9-dur. Cavab burada əslində C variantı olmalıdır. Deranjmandan hesablayanda. Çünki paylayan özləri deyirlər. Başqa biri bunlara paylayır. Onu unutmayaq. Aşağıdakı şəkildə qrafikdə Amelia, Stacy, Sofia və Olivia'nın karandaşlarının sayı göstərilib. Onların cəmi birlikdə 85 karandaş var. Sofia'nın karandaşlarının sayı nə qədər çoxdur? Deməli, hər qutuda nə qədər var? Eyni sayda karandaş var. Aha, onu bilmiş olduq. Toplamda 85 karandaş varsa görək hər qutuya nə qədər düşür. Burada 4 dənədir, 2 dənədir, 3, 6, 5 dənədir. 4, 6, 10, 17 dənə burada nə var? Sumka var. Və ümumilikdə 85 karandaş varsa 85-i bölərəm 17-yə. Hərəsində deməli 5 dənə olduğunu öyrənmiş olaram. Hərəsində 5 dənədirsə. Bu zaman Sofiyanın nə qədər karandaşı var?
6 vurulsun 5, yəni 30 dənə Sofiyadadır. Stacy'də nə qədərdir? Stacy'də isə 2 sumka var. Hərəsinin də içərisində 5 dənədirsə, 10 da Stacy'dədir. Deməli 30 çıxılsın 10 cavabımız olur nə? 20 cavabını almış oluruq ki, karandaşların sayı 20 ədəd nədir? Çoxdur. Cavablı, bu açıq suallardır zaten. Aşağıda şəkildə neçə üç cavab var deyirsən, burada hansı sinifdə eynisi idi bunun? Təklilər 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə təkli var. Ardından ikililər 1, 2, 3, 4, 5, 6. Düzdürmü? 1, 2, 3, 4, 5, 6 dənədir. 6 da ikili var. Üçlü var mı? Üçlü ümumiyyətlə? Üç figurdan ibarət olan var mı ki burada? 3 parçadan ibarət olan. Yoxdur, mən üçlü görmürəm burada. Dörtlülər var. 1, 2 dənə dörtlü var. Bir də bütöv var. Bu da bir dənə. 3, 6, 9, 8 hamısı birlikdə edir neçə? 17 dənə burada üçümüzə olmuş olur, amma yenə də siz diqqət yetirərsiniz. Belə şeylərdə özümə çox da güvənmirəm. Həm yorğunçuluqdan gözümdən qaça bilirlər, yəni. Bunu unutmayın ki, İbrahim müəllim bu dəqiqə maksimum yorğundur. 1 və 201 arasında 5-ə bölünən neçə cüt ədəd var? Deməli, normalda say düsturudur, say bərabərdir. Sonuncu çıxılsın birinci, bölünsün artım, üstə gəlsin 1. Əslində bu şəkildədir, yəni hesablama bu şəkildə gedir. Amma sadəcə burada bir məsələ var ki, 5-ə bölünən neçə cüt var deyir. Artım dəyişəcək. Məsələn, 5, 10, 15, 20, 25, 30 və 35. Baxdığımız zaman 5-ə bölünən ədədlər 5, 5 artılar, düzdürmü? Amma bizdən cüt tələb olunduqda bu qayda dəyişir. Cütlər çünki fikir versəz əgər, baxın, bu cüt deyil, bu cüt deyil. Bu cüt deyil, bu cüt deyil. Cütlər neçəyə artırlar? 10, 10. Fikir verdinizmi? Yəni buradakı normalda artım yenə 5 yazırdıqsa, amma bu tipli suallarda artıq biz ora 5 yox, 10 yazmaq məcburiyyətindəyik. Sonuncu ədəd 200-ün özü olacaq. Amma birinci ədəd 5 yox, 10 olmaq məcburiyyətindədir. Çünki cüt istəyir. Artım yerinə nə yazacaq? 10. Yaxşımı? Deməli, 200 çıxılsın 10, bölünsün 10, üstə gəlsin 1. 200 10 çıxan edir 190, 190 10-a bölündə edir 19, 19-un da üstə 1 gəldi edir nə? 20. Deməli, 1-dən 200-ə qədər 5-ə bölünən 20 ədəd cüt ədəd var. Amma digər bir qayda mən sizə öyrətmişdim. Demişdim, əgər ki, sıralama 1-dən başlayırsa, elə birbaşa 200-ün özünü ona bölə bilərsiniz. Çünki artım 10-10-dur və 1-dən başlayırsa, elə sonuncunu birbaşa bölsə, zaten cavabını eləmiş olacaqsınız, tapmış olacaqsınız. Burada üstə gəl 1-ə və s. yoxdur. O yazdığım formül ümumidir. Yəni bütün hallar üçün onu hesablamaq olur, amma 1-dən başlayanda zaten 1-dən başlayıb da, hər hansı bir aralıq sonuncu birinci məsələsi yoxdur da elə. Sonuncunu 200 götürürsüz, artımı da belə götürürsüz. Elə olanda olur say bərabərdir. Sonuncu bölünsün artım. Bitdi. Üstə gəl 1 və s. ehtiyac yoxdur. Əgər 1-dən başlayıbsa, bax bu sözümü çarpdırmayın harasa. Demin ki, İbrahim müəllim belə demişdi. Son 1-dən başlayırsa ehtiyac yoxdur. Sonuncu nədirsə onu birbaşa artıma bölüb cavabı tapa bilirsiniz. Sonuncu da zaten 200'dür. Artımda dedik ki 5, 10, 15, 5, 5 artsa belə cütlər 10, 20, 30 deyə gedir deyə aralarındakı məsafə nə qədər olur? Həmişə artım nə qədər olur? 10, 10 olur deyə biz 10'a bölürük. 200 də 10'a böləndə edir nə? 20. Keçək bir digər suala. Aşağıdakı nümunədə növbəti ədəd hansı olmalıdır? Deməli, baxaq, nə baş verib burada? Üstə 4 gəlib, üstə 8 gəlib, üstə 12 gəlib, üstə, aha, 16 gəlib. Deməli, nə edibdir? Artanlar özü də 4 artıblar, görürsünüz? Deməli, bir sonraki neçə artacaq? 4, 8, 12, 16-dırsa, bir sonraki 20 artmalıdır. Yəni, 41-in üstünə 20 gələcək olacaq, nə? 61 olmuş olacaq bizim düzgün cavabımız. Artanlar özləri də 4 artıblar. Bax,
buna diqqət etmək lazımdır. Onun üçün də yazmaq lazımdır ki, görək. 1-dən 9-a qədər olan ədədlərdən 6 müxtəlif ədəd seç və onları kvadratlara yerləşdir. Aldığın ən böyük nəticə neçədir? Deməli, ilk növbədə cavabın daha böyük olması üçün görürsünüz, ortalarda vurmalar var və birinci mötərizə həll olunur, sonra da vurmalar və cavabın mümkün qədər böyük olması üçün mən bir-birinə yaxın ədədlər götürməliyəm. Bunu əvvəlkilərdə də sizə demişdim ki, cavabların hasillər bir-birinə nə qədər yaxın olarsa, daha doğrusu vurğular bir-birinə nə qədər yaxın olarsa, hasil də bir o qədər böyük olmuş olur. İndi burada biz diqqətlə fikir verdiyimizdə bir şeyin gözümüzə çarpır ki, böyük ədədlərin çıxması və bölünməni mən böyük ədədlərə versəm əgər, məsələn 9-dan çıxsam 2-ni, burada alsam 7. 8-i bölsəm 1-ə, alsam 8. Bax 7 8-i aldım burada. Yerdə qalan 6 ilə 7-ni toplayarım. 6 ilə 7. Bu da olacaq neçə? 13. 13 vurulsun, 7 vurulsun 8. 728 edir deyəsən, bilmirəm, baxacağım. 13 vurulsun, 7 vurulsun 8, 728 edir. Ən böyük hasili bu olur. Yəni bundan daha böyüyünü alsaq rəydə yaza bilərsiniz, amma doğruluğunu yoxlayın, hərəsindən də bir dəfə istifadə edə bilərsiniz, unutmayın. Bundan daha böyük almaq mümkün deyil, çünki 7 ilə 8 ən yaxın budur. Digər bütün hallarda daha bir-birindən uzaq ədədlər aldıq ki, bu zamanda doğru olmur. Düşünərsiniz ki, mənim bura 9 ilə 8 yazaram, buraylar 17, 17 daha böyükdür. Bəs bura nə yazacaqsınız? Yaxşı, bura nə yazacaqsan? 6 böl 1 mi? Tamam, yazdım 6. Bura nə yazacaqsan? 7 çıx 2 mi? 5. Biri 5'dir, 6'dır, bu isə 17'dir. Bir-birindən gör nə qədər aldı. Bunun hasili ilə 540 eləyəcək. 510, 5 6 30. $540 eləyir, hə, yoxsa mən qarışdırmış olarım. 510 eləyir. Məsələn, bu 510 eləyəcək. Yəni sizə böyük kimi görünə bilər, amma 510 eləyir bu. O qədər də böyük eləmir. Ən yaxşı ədədləri bir-birinə yaxın götürməkdir mütləq şəkildə. Yaxşı. Deməli, sadə bir hesablamadır. Qoçla toyuq birlikdə 14'lərsə mən toyuqla qoçun yerinə yazaram 14. 14. O zaman ördəyə nə qədər qalır? Ördək olur neçə? 19. Ördək 19'da nəyin üstü 19 gəndə 100 eləyir? 81. Deməli bunlar 81'lərsə hər toyuq neçə olmuş olur? 9 olmuş olur. Toyuq 9 olduğuna görə qoç neçə olmuş olur? 5 olmuş olur. Sadə misaldır, çox üstünə qalmağa ehtiyac yoxdur. Oyuncağın qiyməti dəftərdən 2 dəfə bahadır. Betty 3 oyuncaq və 3 dəftəri $72 aldı. Bir oyuncağın qiyməti nə qədərdir? Deməli, oyuncağın qiyməti 2 dəfə bahadır dəftərdən. O dəftər deməli x-dir, oyuncaq sənədir 2x-dir. Betty 3 oyuncaq və 3 dəftəri $72 alıb. 3 oyuncaq alıb, oyuncağın biri 2x-dirsə, 3 vurulsun 2x üstə gəlsin, 3 dəftər 3 vurulsun x bərabərdir 72-yə. 6x üstə gəlsin, 3x bərabərdir 72-yə, bu da edir neçə? 9x bərabərdir 72-yə, x bərabərdir 72 bölünsün 9 edir 8. X'in biri 8'dir. Bir oyuncağın qiyməti istəyir, oyuncaq isə nə idi? 2x idi. 2 vurulsun 8, $16 olmuş olur bir oyuncağın qiyməti. Sadə tənlik, yəni mürəkkəb tənlik deyil. 50 tələbədən 1-dən 50-yə qədər düz xətt üzrə düzülmələr tələb olundu. O sıradakı birinci tələbə sıradan ayrılması istəndi. Bu sualı oxuyub işləmənizi istəyirəm yəni. Bir çox şagird, hətta 9-cu 10-cu sinif şagirdlərə belə bu sualda əvvəllər sıxıntı yaşayırdılar. Yəni düzdür, indi biz dərslərdən sonra o sıxıntı aradan qalxdı, amma burada çox bariz bir məntiq var. O məntiq nədir? Hər dəfəsində cüt sırada dayananların davam eləməsi, tək sırada dayananların isə eləməyi çıxmağı. Buna ən sadə şəkildə necə göstərə bilərəm sizə? Yəni baxın. Məsələn, sırada mən 1 2 3 4 5 6 7 8 nəfər saxlayıram. 8 nəfər saxlasam taşarsın. 10 nəfər saxlayıram.
Hər dəfəsində deyir ki, sıradakı birinci tələbədən sıradan ayrılması istəndi, ikinci tələbə qaldı, üçüncü tələbədən sırası tərk etməsi tələb olundu, dördüncü tələbə qaldı və s. Bu proses daha sonra sırada təkcə bir tələbə qalana qədər təkrarlandı. Sırada qalan həmin o tək tələbə neçənci sırada idi? Baxın, təklər getdi. Düzdürmü? Yerdə qaldı kimlər? 2, 4, 6, 8 və 10. İndi sıra nömrəsi olaraq təklər kimlərdir? 1 nömrəli, 3 nömrəli, 5 nömrəli. Bunlar da getdi. 4 ilə 8 qaldı. Ardından 4 ilə 8-dən. Bu 1 nömrəli budur. Bu isə cüt sırada dayandı. Gördünüzmü? 1-də 10-a qədər düzdüyümdə 8 qaldı. Səbəbi bilirsiniz nədir? Çünki birinciləri 2-yə böldülər. 2-yə bölünən bütün ədədlər getdi. Yerdə qaldı nə? 2-yə bölünən ədədləri təkrar 2-yə böldülər. Bir ədəd 2 dəfə 2-yə bölünürsə, deməli o ədəd nədir? 4-ə bölünməlidir. Fikir versin, 4-ə bölünənlər qaldı. 4 ilə 8. Bir daha nə edilər? Zaten 2-yə bölünüb, zaten 4-ə bölünmüşləri bir dəfə də 2-yə böldülər. Yəni 8-ə bölünənlər qaldı. Yəni 8. Qısacası həmişə nə qalır? Bir qat gedərək 1 ilə 50-nin arasında ən çox bölünən hansıdır? Baxaq. 2, 4, 8, 16, 32, 64, 128 deyə davam edir. Düzdürmü bunlar? Bu 2-yə bölünəndir. Bu 4-ə, 8-ə, 16-ya, 32. Hər dəfəsində 2 artacaq da. Yəni bunlar hamısı 2-nin qüvvətləridirlər. 1 ilə 50 arasındadır 2 ilə böyük qüvvəti 32 olduğuna görə, deməli əvvəlcə 2-yə bölünənlər qalacaqlar. 2, 4, 6, 8, 10, 12, 14, 16, 18, 20, 22, 24. Ayda 50-yə kimiymişim. 4-ə bölünənlər yazıldı. 2-yə bölünənlər getdi. 2-dən 50-yə qədər cütlər qaldı. Bu səfər 4-ə bölünənlər 4, 8, 12, 16, 20, 24, 28, 32, 36, 40, 44 və 48 qalacaq. Bunların içində 8-ə bölünənlər hansılardır? 4 getdi, 12 getdi, 20, 28, 36 və 44 getdi. Görürsünüz, bunlar 8-ə bölünənlərdir. 8 qaldı, 16, 24, 40 və 48. Bunları bir də 2-yə böləcəklər. Yəni artıq 16-ya bölünənlər lazımdır mənə. Bax görürsünüz, tək sırada deyənlər yenə getdilər. Bax tək getdi, tək getdi, tək getdi. Yox. Hansısa birini yazmamışam. 32 yazmamışım. Görürsünüz, fikir versə 32 yazmamışdım deyə misal səhv gedirdi. 40 və 48. Aha. 16-ya bölünənlər, yəni yenə tək sırada deyən nədir? 8-ə bölünənlər getdilər bu səfər, 16-ya bölünənlər qaldı sırada. 16, 32, 48. Bunların içərisində də növbəti bölünmə nə olacaq? Bir dəfədə bölünəndə artıq 32-yə bölünənlər qalmış olacaqlar. Yəni belə. 1-dən 100-ə qədər desəydi, bu 64 olacaq idi. 1-dən 200-ə qədər desəydi, bu 128 olacaq idi. 1-dən 300-ə qədər desəydi, bu 256 olacaq idi. Yəni standart olaraq 2 və onun qüvvətləri həmişə qalacaq. Və siz də uşaqlar 2-nin qüvvətlərini 2 üstə 10-a qədər əzbər bilməyiniz sizin xeyrinizədir ki, bu tipli misallarda onu həll edə biləsiniz. Sizə dəftərinizdə də yazıb tək-tək baxa bilərsiniz. Hər dəfəsində bu sırayla davam edəcək. Birinci 2-yə bölünənlər, sonra 4-ə, 8-ə, 16-ya və 32-yə şəklində davam edəcək. 2, 5, 0 və 3 rəqəmləri ilə 300-dən kiçik neçə tam ədəd düzəltmək olar. Bunun yəni sadə yolu yoxdur. Tək-tək yazacaq. Tam ədəd dediyinə görə 0 da bir tam ədəddir. 0, 2, 3, 5. Ardından enləyərəm. Bu tək rəqəmlər. Ardından 20, 23, 25, 30, 32, 35, 50, 52 və 53 şəklində bunlar. Bitdi. Keçdik nəyə? 3 rəqəmli. 203, 205, 230, 235, 250, 253-də bitdi. Başqa cürə bilmirəm.
1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19 ilə eləyə bilirik, ədəd düzəldə bilirik, əgər gözümdən hansısa biri qaçmayıbsa. 203, 205, 230, 235, 250, 253. Benim yəqin ki qaçmaz deyə düşünürəm. Aşağıdakı müxtəlif hərflərin hər biri müxtəlif rəqəmi ifadə edir. 4 rəqəmli SDEC nəyi ifadə edir? Bu tipli misallarda mən demişdim, əgər çıxma varsa və öndəki yoxa çıxıbsa, avtomatik olaraq bu nəyi təmsil edir? 1-i təmsil edir. Biraz qalın götürək. Bu deməli 1 imiş ki, yoxa çıxıb. Artıq bunu bilirsiniz niyə olduğunu. İzah eləməyəcəm. Əvvəlki misallara baxmısınızsa əgər. Burada mən gözümə nə saçır? 1 çıx B A-dır, D çıx B yenə A-dır. Deməli D nədir? 2-dir 100%. Çünki 1-dən B-nə, deməli bu 2-dir ki, bir dənəsini veribdir da ora. Bu deməli 2-dir. Ki bir dənəsini verib, bu da 1 olub ki, 1-dən B çıxanda yenə A qalıbdır. 100%. A, Y çıxısına bərabərdir 1. Y də ya 0 ya 9-dur, ikisindən biridir. Aha, belə olan halda həmişə mən sizə qısa bir qayda göstərəcəm burada onunla bağlı. AB çıxılsın C, məsələn, 7 edibsə, AC çıxılsın B, məcbur 3 olmalıdır. Məcbur. B-dən C çıxanda 7 edibsə, C-dən B çıxanda 3 eləməlidir. Həmişə bunların cəmi ona bərabər olmalıdır. İstənilən birini göstərir. Məsələn, 28 çıx 4 məsələn. Neçə edir? 28 çıx 4 elədi neçə? 24. Bax, bura 4 elədi, düzdürmü? İndi eyni şeyə baxın, 24 çıx 8 nə eləyəcək bəs? 16. Gördünüz, 4-ün 6-cı cəmi nəyə bərabər olur? 10-a. Həmişə belədir, həmişə. Başqa birini göstərəm, bura yerləşir mi? 72 çıxılsın 9, məsələn. Elədi 63. 79 çıxılsın 2. Elədi 77. 6 ilə 3 ilə 7-nin cəmi 10. Yəni bu qayda qaçmazdı. Hər dəfəsində bu alınacaq. İndi burada da onu diqqətləsəz bu şey burada da var. 1-dən B çıxanda A eləyib, Y-dən A çıxanda 1 eləyibsə avtomatik olaraq Y nə olmalıdır? Məcburdur 9 olmağa. Ya da 9 yox, nədir? 0-dır ki, bir dənəsini verib sonra 9 olub da. Deməli bu 0-dır ki, bir dənəsini verib də 9 olubdur. Bax 1-dən B, bax bunu belə göstərək də. 1-dən B çıxanda A eləyibsə, nədən saat çıxanda 1 eləyirsə, bu ancaq 9 ola bilər. Çünki dedik axı bu dəqiqə ikisinin cəmi 10 verməlidir. Bu 1-dirsə bu avtomatik 9 olmalıdır da o zaman ki, cəmləri 10 eləsin. Amma bu 9 yox, deməli 0-dır ki, bir dənəsini ora veribdir. Bu 0-dır, bir dənəsini veribdir və bunlar çıxanda bu şəkildə alınıbdılar. Deməli, bu 0-dır. B-ni sadəcə yoxlamalıyıq ki, nə olacağını da. 12-dən ən çox A, 3 B ilə A-nı sadəcə yoxlamaqla tapa bilərdik. Başqa bir yolumuz yoxdur. A, 0-dan nə çıxanda 1 eləyər? Şu bu 9 olursa A deməli 8-dir də. Bu 9 olacaq. 9-dan 8 çıxanda 1 eləyər də. Şu A-lar oldu 8, A 8-də deməli B 3-dür də. 1 çıxılsın 3 8. Bu bir dənəsini verdi 9 oldu. 9 çıx 8 1. İndi burada da bir dənəsini ona verdi. Özündə 11 qaldı. 11 çıxılsın 3 8. Bizdən cıdı ecini istəyirdi. Cıdı eci də zaten ən yuxarıdakıdırsa elə onu birbaşa götürə bilərik də. 1201 olmuş olur. Düzgün cavab. Belə dostlar, yenə qeyd edeyim. Deyəcəksiniz İbrahim müəllim 2-də 1 xatırladı. İnanın ki, bu mənə çox ağırdı da, yəni. Dərslərdən sonra, yəni həftəlik 86 saat mən dərs keçirəm. Həftəlik 86 saat dərs yükündən sonra bu tipli videolar çəkmək nə qədər olursa olsun, biz dərsdə bunların hamısına baxa bilmirik. Bəziləri sadə suallardır, bəsit toplamalardır. Hamısına baxa bilmirik və istərsiniz axşam çağı mən buna ekstra bir efor xərcləyirəm. Yəni bununla bağlı da yorğunçuluqdan dolayı ola bilər ki, bəzi sualları səhv tapa bilərəm, səhv yaza bilərəm. Yəni bunu anlayışla qarşılamağınızı istəyirəm sizdən və mütləq şəkildə rəy bölməsində bildirin ki, sizdən sonra izləyənlər rəy bölməsində onu aydınlaşdırsınlar, yəni sizin düz dediyinizi. Bacardığım qədər onlara like qoymağa çalışıram ki, yəni kimsə düz yazıbsa onun həqiqətən düz həllini izah edib sonra da onlara bəyan atmağa çalışıram ki, digərləri də bunun doğru olduğunu bilsinlər və qeyd etdiyim kimi bunların qısa səhvlərimi düzəltdiyim bir video paylaşacağam inşallah.
Belə dostlar, bir videonun da sonuna gəldik. Növbəti videoda görüşmək ümidi ilə hələlik sağ olun.